Allah bütün şəhidlərimizə rəhmət eləsin. Böyük qayıdış proqramı çərçivəsində Füzuli şəhərinə qayıdan vətəndaşlarımız üçün növbəti tibbi aksiya təşkil edilib. Sakinlər bu dəfə nevroloji, antroloji, gastroenteroloji, fizioterapevtik, reabilitasiya istiqamətlərində müayinədən keçirilib. Onlara peşəkar tibbi məsləhətlər verilib, müvafiq müalicələr təyin olub. Aksiya çərçivəsində 150-dən artıq vətəndaşa tibbi xidmət göstərilib. Elektromiografiya, obyektiv müayinələr həyata keçirilir. Sonra biz bu xəstələrə müəyyən bir şeylərdə analizlər, müəyyən bir müayinələr də təyin edəcəyik və bu bir günlük aksiya deyil də, bu aksiyanın ardı da olacaq, onlarla əlaqə saxlayacağıq. Həkimlər baxdılar, bəzi məsləhətləri gördülər, idmanla məşğul olmağı məsləhət gördülər, bəzi dərmanları yazdılar.